إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما فإن أصدق الحديث كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أما بعد. Aziz kardeşlerim, ilk önce öz nefsime ve sonra size Allah Subhanahu ve Taala'dan hak takvasıyla korkmayı tavsiye ederim. Ve bilin ki Allah Subhanahu ve Taala bizi özüne ibadet için yaradı. Tevhid için. Allah'a tekleştirmek için. Ve tevhidin de çok azametli hususiyetleri var. Faziletleri var. Ve tevhidin çok uca menzilesi var. Ve onlardan esas 10 esasını qeyd edeceğim. Ve en birinci, Allah Subhanahu ve Teala bizi məhz bu maksat için yaradıb. Özüne ibadet için. Necə ki Allah Teala buyurur ki: "Və mə xalaqtul cinnə vəl insə illə liyəbudun." Mən insanları və cinləri yalnız mənə ibadət üçün yaratmışam. İbn Abbas radiyallahu bu buyurur ki bu ayənin təfsirində: "İllə liyəvəhidun." Yəni Allahı təkləşdirmələri üçün yaratmışam. Və Allah Subhanahu ve Teala bizi boş yerə, əbəs yerə yaratmayıb. Və həmçinin bizi başlı başına da buraxmayıb. Və bizə rasullar göndərib, kitablar nazil edib. Əmir və qadağalar qoyub bizə. Və tevhidin xüsusiyyətlərindən ikincisi, tevhid peyğəmbərlərin, rasulların dəvəti olub. Bütün peyğəmbərlər və rasullar tevhidə dəvət üçün göndərilib. Allah Subhanahu taala buyurur ki: "Vəlaqad ba'athna fi kulli ummatin rasulan an ya'budullaha ve yajtanibut tagut." Artıq biz hər bir ümmətə rasul göndərdik ki, insanları Allah'a ibadətə çağırsınlar və tağutdan çəkindirsinlər. Yəni Allahdan qeyri ibadət olunan batil ilahlardan çəkindirsinlər. Və həmçinin Allah Subhanahu taala digər ayədə buyurur ki: "Və mə ərsəlnə min qablikə min rasulin illə nuhi ileyh ennehu la ilaha illə ana fa'budun." Səndən öncə ya Muhammed, səndən öncə elə rasullar göndərmədik ki, nə qədər göndərdiyimiz rasullar varsa, hamısına belə vəhy etdik: "Məndən başqa ilah yoxdur, mənə ibadət eləyin." Həmçinin tevhidin xüsusiyyətlərindən üçüncüsü, tevhid mükəlləf olan insanın üzərinə vacib olan ən birinci vaciblərdəndir. Yəni bir insan artıq həddi buluğ yaşına çatdısa, artıq o mükəlləf adlanır. Və mükəlləf olan insanın üzərinə ən birinci vacib tevhiddir. Allah Subhanahu taala təkləşdirmək və həmçinin insanın dinə daxil olması üçün ən birincisi də tevhid lazımdır insana. Tevhid olmasa insan dinə daxil ola bilməz. Allahı təkləşdirməsə, Allahdan qeyri ibadət olanları tərk etməsə, insan dinə daxil olmur. Həmçinin insanın ən birinci dəvətdə tevhiddən başlamalıdır. Kimi Allaha dəvət edirsə insan, ən birinci başladığı dəvət tevhiddən olmalıdır. Niyə görə? Çünki Rasulullah s.a.v. buyurur ki: "Umirtu ən uqatilən nəs həttə yəşhədu ən la ilahe illallah." Mənə əmr olundu ki, insanlarla döyüşüm, vuruşum, hətta la ilahe illallah deyilənə qədər. Hətta deyənə qədər ki, la ilahe illallah. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem Muaz bin Cəbəl radiyallahu anhə buyurdu ki: "İnnəkə təqdəmu alə qovmin əhləl kitab." Və sən Yəmənə gedirsən. Muaz bin Cəbəl Peyğəmbər sallallahu aleyhi ve sellem Yəmənə göndərdi. Və dedi ki, sənin qarşına çıxan ilk qovm əhli kitab olacaq. "Fəliyəkun əvvələ mə tədəuhum iləyhi ibadətullah." Onları ən birinci dəvət etdiyin şey Allaha ibadət etmələridir. Və digər rəvayətdə də buyurur ki, onları ən birinci dəvət etdiyin şey Allahı təkləşdirmələridir, la ilahe illallahdır.
Ona görə də insan dəvətində ən birinci insanı tövhidə dəvət eləməlidir, şirkdən çəkindirməlidir. Və sonra xüsusiyyətlərdən dördüncüsü, tövhid səbəbdir ki, insanın əminəmanlıqda, dünya və ahirətdə əminəmanlıq içərisində olması üçün, həmçinin hidayət üzərində olması üçün. Allah təala buyurur ki, Əlləzinə əmənu və ləm yəlbisu imanəhum bizulmin ulayke ləhumul əmnu və hum muhtədun. O kəslər ki, iman gətirər. İmanlarını zülümlə qarışdırmazlar. Onlar əminəmanlıqda və hidayət üzərində olarlar. Və əminəmanlıq kimin əlindədir? Əminəmanlıq Allahın əlindədir. Və Allah subhanahu onu kimə verir? Allahı təkləşdirənlərə, müvahhidlərə, tövhid əhlinə verir. Allahı şərik qoşan insanlara Allah təala əminəmanlıq verməz. Və bu ayə nazil olanda sahabələrdən əksəriyyəti sahabələrə ağır gəldi. Dedilər, ya Rasulullah, bizdən elə bir insan varmı ki, nəfsinə zülm etməsin? Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, bu deyir, sizin başa düşdüyünüz zülm deyir. Burada zülm, bu ayədə zülm, o kəslər ki, iman gətirərlər, imanlarını zülmlə qarışdırmazlar. Burada zülm deyir, salih qulun, Loğman aleyhisselamın oğluna etdiyi tövsiyədir. Ey oğlum, lə tuşrik billə, Allaha şərik qoşma, inna şirkə lə zulmun azim. Həqiqətən şirk böyük zülmdir. Deməli, burada qəsd olunan zülm nədir? O kəs ki, iman gətirər və imanını şirklə qarışdırmazsa, o dünya və ahirətdə əminəmanlıqda və hidayət üzərində olar. Həmçinin tövhidin xüsusiyyətlərindən beşincisi, tövhid başqa əqidələrə nisbətən tövhiddə heç vaxtı iddirab, yəni müxalif olmaq, ziddiyyət yoxdur. Və başqa əqidələr insanların özlərindən çıxartdığı əqidələrdir. Öz əqidələrinə yeni-yeni şeylər salıblar, bidətlər etiqadlarında. Yeni-yeni şeylər ixtira ediblər. Ona görə də tövhid başqa əqidələrə nisbətən tövhiddə ziddiyyət yoxdur. Buna da dəlil olaraq Allah Subhanahu taala buyurur ki: "Vəlau kana min indi ghayrillahi labajadu fihi ixtilafan kəsira." Əgər bu Quran Allahdan qeyrisi tərəfindən nazil olsaydı, onun içərisində çoxlu ixtilaflar görərdiniz. Deməli Quran-ı Kərim Allah Subhanahu tərəfindən nazil olub deyə onda ixtilaf yoxdur. Amma insanların özlərindən çıxartdığı batıl etiqadlar, əqidələr hamısı ixtilafdır, bir-birinə ziddiyyətdir. Və həmçinin tövhidin xüsusiyyətlərindən altıncısı, tövhid salamat fitrətə, salamat ağla müvafiqdir. Yəni tövhidlə sağlam ağıl, salamat fitrət müvafiqdir. Və insan, Allah Subhanahu taala insanı fitrət üzərə yaradıb. Necə ki Allah təala buyurur ki, hədisdə, qudsi hədisdə, hədis Müslimdə keçir. Və inni xalaqtu ibadi hunafa kulluhum. Mən qullarımın hamısını hənif olaraq yaratdım. Həniflik nədir? Yəni tövhid üzərinə yaratdım. Tövhid etiqadında. Və innahum atatuhum şeyatin. Şeytan gəldi onlara, onları dinlərindən uzaqlaşdırdı, dinlərindən döndərdi. Və digər rəvayətdə də gəlir ki, Allah təala buyurur ki, mən qullarımı fitrət üzərə yaratdım. Hər bir doğulan uşaq fitrət üzərə doğulur. Onun valideyni ya onu xristiyan eləyir, ya onu məcus eləyir, ya yahud eləyir və yaxud da hansısa bir əqidiyə yerləşdirir, salır. Ona görə tövhidin xüsusiyyətlərindən biri odur ki, tövhid sağlam ağla, sağlam fitrətə müvafiq gəlir. Əgər insan yaradıldığında insanın ağlına, fitrətinə dəyişiklik verilməsə, insan tövhid üzərində qalacaq və tövhid üzərində böyüyəcək. Və həmçinin tövhidin xüsusiyyətlərindən yeddincisi, tövhid insanlar içərisində rabitə yaradır, bağlılıq. Hansı ki, Allah Subhanahu taala bütün möminləri qardaş elədi. Onların qəlblərini yazdı. Və buyurur ki, Allah Subhanahu taala: "Əxilləu yevməizin ba'duhum li ba'din aduv." O gün hər kəs biri-birinə düşmən olacaq. Yalnız təqva əhlindən başqa. Və bizim qəlblərimizi yazan, bizi qardaş eləyən, bizim qəlblərimizi birləşdirən nədir? Tövhid və imandır. Ondan başqa şey insanların qəlblərini birləşdirə bilərmi? Xeyr. Ona görə də müsəlmanların qəlblərini birləşdirən nədir? Tövhiddir. Tövhid insanlar arasında rabitə yaradır. Və hətta digər hədisdə Allah təala buyurur ki, əgər sən yer üzü boyda
Qızıl xərcləsən ki, onların qəlblərini yazasan, birləşdirəsən, heç vaxt birləşdirə bilməzsən. Və lakin Allah onların qəlblərini yazdı, onları qardaş elədi, birləşdirdi. Ona görə də təvhid nədir? Rabitədir. İnsanların qəlblərini bir-birinə birləşdirən bir rabitədir. Həmçinin təvhidin xüsusiyyətlərindən 8-incisi təvhidin məsdəri salamatdır. Təvhidin məsdəri kökü salamatdır. Niyə görə? Təvhid hardan götürülüb? Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsindən, Allahın kitabından. Allahın kitabı bütün yer üzündə ən doğru, ən kamil kitabdır. Allah Subhanahu taala'dan daha da doğru danışan var mı? Allah Subhanahu taala kitabı vəhidir. Allah da danışdı, onu Cəbrail vasitəsilə nazil etdi Peyğəmbər sallallahu əleyhi və səlləmə. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsi də, pak sünnəsi də salamatdır inhirafdan. Allah Subhanahu taala buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm haqqında la yantiqu anil hava inna illa vahyun yuhya. Vahyun yuhya. Muhammed sallallahu əleyhi və səlləm ağzına gələn danışmır, onun danışdığı yalnız vəhidir. Və deməli Quran və sünnə nədir? Vəhidir. Quran və sünnə təvhidin də məsdəri kökü hardan götürülüb? Quran və sünnədən. Quran və sünnə də nədir? Allah Subhanahu tərəfindən nazil edilmişdir. Və deməli təvhidin məsdəri salamatdır, kökü salamatdır. Amma digər əqidələrin kökü nədir? İnsanlar özlərindən ixtira ediblər, özlərindən düzəldiblər. Və həmçinin təvhidin xüsusiyyətlərindən 9-uncusu təvhid insanı sabit eləyir. İnsanı qoruyur və insanı sabit saxlayır. Və Allah Subhanahu wa Taala buyurur ki, bu haqda Yusabbitullahu allazina amanu bil qawli thabit fil hayatid dunya wa fil akhirah. Allah Taala iman gətirənləri gözəl kəlmə ilə dünya və axirətdə sabit eləyəcək. Və həmçinin digər ayədə buyurur ki, "Və kana haqqan aleyna nasrul mu'minin." Bizim üzərimizdə haqqdır ki, biz möminlərə kömək eləyəcəyik. Və həmçinin təvhidin xüsusiyyətlərindən 10-cusu və təvhidin fəziləti çoxdur. Həddən artıq çoxdur təvhidin fəziləti. Və onun fəzilətindən danışmaq üçün saatlarla, günlərcə vaxt lazımdır. Ona görə də möhtərəm müsəlmanlar və hər bir insan bilməlidir ki, təvhid bizim həyatımızın, əminəmanlığımızın, dünya və axirətdə xoşbəxtliyə nail olmağımızın əsas səbəblərindəndir. Və biz bunun üçün yaranmışıq. Ona görə də hər bir insan təvhidi öyrənməli və insanın təvhidini pozan, təvhidinə zərər vuran, onun kamilliyini aparan şirkdən, günahlardan, asilidən çəkinməlidir.